İspat edin ki üç bucağın bir tərəfinə paralel olan düz xətt onun digər tərəflərini mütənasib parçalara ayırır. Videonu dayandırın və özünüz ispat etməyə çalışın. Bu diagramdan istifadə edə bilərsiniz. Yaxşı, indi isə birlikdə edək. Bu diagramdan başlaya bilərik. Bunu bilirik ki, ED parçası CB parçasına paraleldir. Gəlin yazaq. ED parçası paraleldir CB parçasına. ED parçası şərhdə deyildiyi kimi üç bucağın tərəflərindən birinə paralel olan düz xəttdir. Şərhdə verilənlərdən və üç bucaqdakı qeydlərdən istifadə edərək ispat etməliyik ki, bu digər tərəfləri mütənasib parçalara ayırır. Başqa sözlə desək, bu düz xəttdən bir tərəfdə qalan parçanın uzunluğunun digər tərəfdə qalan parçanın uzunluğuna nisbəti bu düz xəttin kəsdiyi hər iki tərəfdə də eyni olmalıdır. Onda belə yazaq. Şərtdə veriləni üç bucaq üzərində göstərsək, AE-nin uzunluğu böl EC-nin uzunluğu bərabərdir AD-nin uzunluğu böl DB-nin uzunluğu olacaq. Burada yazdığım ilə şərtdə verilən eyni mənaya malikdir. Bunu həll etməyin yolu AE, D və AC, B üç bucaqları arasında oxşarlıqdan istifadə etməkdir. Bunu necə tapırıq? Bu iki xətt paralel olduğundan AC-ni iki paralel xəttdə çəkilmiş kəsən kimi qəbul edə bilərik. Bu bizə verir ki, bu uyğun bucaqlar kongruent olacaq. Deməli, bucaq 1 kongruentdir, bucaq 3-ə. Səbəbi də odur ki, onlar uyğun bucaqlardır. Yanında da uyğun bucaq olduqlarını qeyd etdim. Bu da aydındır ki, bucaq 2 eyni səbəbdən ötürü bucaq 4-ə kongruentdir. Deməli, bucaq 2 kongruentdir, bucaq 4-ə. Səbəbi də uyğun bucaq olmalarıdır. Bu dəfəki kəsənimiz ayrıdır. Bu xətt 2 paralel xətti kəsir. İndi AED və ACB bucaqlarına baxsaq, görəcəyik ki, onların iki dəst uyğun bucaqları var və bu bucaqlar kongruentdir. Əgər iki dəst bucaq uyğundursa, onda elə bütün bucaqları kongruent olacaq. Əgər çox istəyirsinizsə, qeyd edə bilərsiniz. Əslində, ikisi bəsdir. Üçüncü bucaq, yəni BAC, üç bucaqların ortaq bucağıdır. Yaza bilərik ki, BB əlamətinə görə, 3 bucaq AED oxşardır ACB 3 bucağına. Bu 3 bucaqların oxşarlığını bildikdən sonra nisbəti qura bilərik. Bu bizə verir ki, AE-nin uzunluğunun bütöv tərəf AC-nin uzunluğuna nisbəti bərabərdir. AD-nin uzunluğu böl bütöv tərəf AB-nin uzunluğu. Bu da o deməkdir ki, AE bölünsün AC, elə AE üstə gəl, EC-dir. Deməli, AE-nin uzunluğu üstə gəl, EC-nin uzunluğu. Bu da bərabər olacaq, AD-nin uzunluğu böl AB, yəni AD-nin uzunluğu üstə gəl, DB-nin uzunluğu. İndi elə etməliyik ki, bu bərabərlikdən yuxarıdakını alaq. Qoy biraz sürüşdürüm. Bunu sadələşdirməyin bir yolu çarpaz şəkildə vurmaqdır. Surətləri məxrəclərə çarpaz şəkildə vuracağam. Bunu başqa videolarda izah etmişik. Deməli, AE-nin uzunluğu vur, AD üstə gəl, DB, yəni uzunluqları cəmi bərabər olacaq AD-nin uzunluğu vur, AE üstə gəl, EC-nin uzunluğu. Bunu vurub aça bilərəm. AE-nin uzunluğu vur, AD-nin uzunluğu üstə gəl, AE-nin uzunluğu vur, DB-nin uzunluğu.
bərabərdir AD-nin uzunluğu vur AE-nin uzunluğu. Üstəgəl AD-nin uzunluğu vur EC-nin uzunluğu. Diqqətlə baxaq. Görək bunu necə sadələşdirə bilərik. AE vur AD hər iki tərəfdə var. Hər iki tərəfdən AE vur AD-ni çıxaq. Geriyə qalır ki, bu bərabərdir buna. Biraz da yer açın. Qoy bunu səliqəli formada bir də yazın. Deməli, AE vur DB bərabərdir AD vur EC. Buradakılar parçaların uzunluqlarıdır. Hər iki tərəfi EC-yə bölsək, bölünsün EC. Sağ tərəfdə ixtisar gedəcək. İndi də hər iki tərəfi DB-yə bölsək, bu ixtisar olunacaq və sağda böl DB alacağıq. Beləliklə, əgər yuxarıdakını sadələşdirsək, alırıq ki, AE-nin uzunluğu böl EC-nin uzunluğu. AE-miz bura, EC-miz də buradır. Bərabərdir AD-nin uzunluğu. AD bölünsün DB-nin uzunluğu. Elə biz bunu isbat etmək istəyirdik. Bu düz xətt hansı ki bu tərəfə paraleldir. Digər iki tərəfi mütənasib parçalara ayırır.